Bizim bikerlərimiz də dünən axşam İstanbuldan üzü Bakıya doğru yola çıxıblar. Avropadan dönən bikerlərimiz 10.000 kilometrlik məsafəni lap sonuna Azərbaycana yaxınlaşıblar. Beləliklə Harley Davidson'ın Bakı klubunun üzvləri geri dönür. Azərbaycanı Avropada tanıtdırmaq məqsədi ilə Bakıdan Xorvatiyanın paytaxtı Zagribə qədər moto yürüş edən azərbaycanlı baykerlər artıq yürüşün əsas səsini başa vuraraq Azərbaycan sərhədlərinə yaxınlaşıblar. 7 motosikletçinin daxil olduğu nümayəndə heyətinin başçısı, Ayna Şirkətlər qrupunun rəhbəri Vahid Mustafayevin verdiyi məlumata görə yürüş iştirakçıları artıq Gürcüstandadır. Milli Qurtuluş günü ərəfəsində başlayan 10.000 kilometrlik yürüş zamanı azərbaycanlı baykerlər Avropanın iri şəhərlərində Heydər Əliyevin xatirəsi onun abidəsi önünə gül qoymaqla yad ediblər. Bundan əlavə, müxtəlif şəhərlərdə keçirilən görüşlərdə Azərbaycan onun iqtisadi inkişafı barədə Avropalılara məlumat verilib. Xocalı faciəsi ilə bağlı Heydər Əliyev fondunun hazırladığı plakatlar paylanılıb. Azərbaycanı Avropada tanıdaq şüarə ilə səfərə çıxan Azərbaycan baykerləri 10.000 kilometr yol qət ediblər ki, buna görə Harley Davidson'ın xüsusi mükafatına və hədiyələrə layiq görülüblər. Nümayəndə heyətinin rəhbəri Vahid Mustafayevin sözlərinə görə, məqsədləri Azərbaycanı Avropada tanıtdırmaq olan baykerlərimiz Xorvatiyada Harley Davidson Bakı klubunun beynəlxalq Harley sahibləri assosiasiyasına üzv qəbul edilməsinə nail olublar. Bundan sonra onlar Azərbaycan bayrağı altında Xorvatiyada keçirilən festivalda iştirak ediblər. Xatırladaq ki, moto yürüyüş Harley Davidson Hoq Bakunun təşkilatçılığı, aynısının informasiya dəstəyi ilə həyata keçirilib.